yatan kişinin bağı. Bunlar yəqin alma ağaçlardır, düzü quru vaxtı tanımıram. Deyəsən bir çox elə tamamilə quruyub. Bağla gedirik. Ağaçlar qocalıb, yaşlanıb təbii olaraq. Tam xatırlaya bilmirəm. Bu da evimiz deyil. Bostanın qapısında ağaç çəpər dağılıb. Üstə enişə belə qəribə ağaçlar peydə olub. Burada çoxlu alma ağaçları var idi. Söyüdlər də sanki biraz azalıb. Çayın suyu da mənə elə gəlir ki biraz azalıb və qəribə olan nədir? Bizim bostanın bax tanıyanlar bilir ki pavarotunda bir quzov var idi. Həmin quzov demək olar ki durur. Özellikle bir quzov buradaydı, biri bir balaca aşağıdaydı. Eynən her iki quzov durur. Çok maraqlı. Ama tabii ki formalarını biraz değişiklik. Burada rəhmətlikləri kişinin bostanıydı. Bu, səhv eləmirəmsə, rəhimin bulağı deyildik bura. Quruyub sadəcə sızğa şəkildə gəlir. Bəlkə də onu açsaq, yəni suyu qarşısını təmizləsək gələr. Həyatımızın bu hissəsindən yəni içmə yeri üçün istifadə ediblər, kubik düzüblər, mangal düzəldiblər. Yəni məncə zövqsüz deyirlər. Yaxşı suyun belə bir pavarotudur. Qəribədir ki setkamız durur. Neçə illərdir. Ha, o söyüd ağacının üstündə setka. Daha doğrusu setkanın qalıqları. Bu pəyəmizdir. Sonradan əlavə elədiyimiz hissədir. Bu köhnə hissəsidir. Qapımızda düz piləkənin ayağında belə bir ağac peydə olur. Bu nə ağacıdır, heç dəqiq bilmirəm. Özdə istir tumurcuqlasın. Buranı hamam üçün nəzərdə tutmuşduq. Üstü beton idi, tamam uçub dağılıb. Pəyəmizin yerinə peyin tökülüb. Görünür Yunus Kişigil tərəfdə heyvan saxlayırmışlar. İndi orada çıxacağım. Bu bizim düz 15 pilləsi olan piləkənimizdir. Sayım görək. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14. Birini saya bilmədim. Görünür orada torpağın altında qalıb. Torpaq artıb sanki. Bizim kallayı otağımızdır. Buradan yer olmadığı için ben bura keçə bilmirəm. Kuxnamızın altıdır. Üstü tamamıyla dağılıb. Bizim ayna bəndimizdir. Bu şuva bir istiqamətdən dolayı evi də çəkəcəm. Bu kallayımızın bir pəncərəsidir. Palvalımızdır. Həmişə işıqlar sönəndə bura girmək bizim üçün vahimə idi. Bu orta tir idi. Allah bilir ziyatxan kişi kimin atları ilə qoşub gətirib qaranlıq meşəsindən yakatılsın. İndi belə uçub dağılıb üstündəki pol da yoxdur. Bu məşhur yemin turbasıdır. Bizim qapıya maşın yemirdi. Ziyatxan kişi rəhmətli Yunus kişinin qapısında saxlayırdı maşını. Biz oradan lapatkalarla tökürdük. Bu turba vasitəsilə yem bizim alt padvala dolurdu və buradan o qapıdan satırdıq. Atlarla gəlib alırdılar. Bura bizim arxa padvaldır. Və dolayı evimizdir. Millərdən bir işçi qalıb. Pol ümumiyyətlə yoxdur. Taxtaları görün qaparıblar. Və yandırıblar. Amma yanmışa oxşamır. Söküb aparıblar. Görünür. Yaxşı materiallar hesab ediblər. Bu da həmin pəncərələrdir. Cağlarını da çıxardıb aparıblar. Bura aynəbəndin altındakı padvaldır. Baş tərəfdəki pəncərədir. Uşaq vaxtı vüqarla oradan siqaret uğurlamışdıq. Dükan buradaydı. Daha doğrusu vüqar uğurlamışdı. Məni də şərik elədi cinayətə. Bu qanqalları Şavağa kişinin qapısında da gördüm. Görünür. Bitkilər də hiss eləyib ki, həm oğluyuq, qohumuq.
Belə indi mən pəncərə hissədim. Evin qarşısına keçirəm. Çünki bura daşlar uçub. Bax bura qrantımızın yeridir. Əsər əlaməti yoxdur. Burada bir alma ağacı var idi. Bəlkə də budur böyüyüb. Çox möhtəşəm bir ağacı idi. Qazanın yarısı boyda alması olurdu. İyi qoxusu aləmi bürüyürdü. Bura utayamızın yeridir. 7-8 maşınot yığırdıq bura. İndi balaca bir yer kimi görünür adam. Tam da belə deyirsən balaca bir yerdir. Burada həyatımız keçib. Burada bir dəfə bir ilan gördük. Əşrəf əmim öldürdü. Bax bu daşlar həmin daşlardır. Sadəcə birazı qalıb. Və buradan yol fırlanırdı. Biz çıxırdıq. İntiqam dini qapısına tərəf. Bura Vəli kişinin pəyəsidir. Dam idi gərək ki. Vəli kişinin evidir tamamilə. Dağıdılıb. Ancaq sol divar. Biraz qalıb. Qalıbdır demək olarsa yəni. Bura mərək deyirdi intiqam dini. Vəli kişinin Yunus kişinin evinin arasında. Yerdi. Xatırlayıram. Pəncərələri, bir pəncərəsi, bir qapısı. Bura Yunus kişinin məşhur güşə daşlarıdır. İndi bəzən yazanda işlədirəm güşə daşı. Çox adam başa düşmür. Məncə necə yığılıbsa elə də qalıb, ancaq bir böyüsü də var idi burada. İndi bilmirəm. Mən indi buradan keçəndə bir balaca qorxuram, çünki burada Yunus kişinin qızıl iti bağlı olurdu həmişə. Gərək ki, onun hini də durur. Səhv eləmirəm, sözləri xatırlayır, ola bilər ki, buradır. Yəni, onların qapısında məşhur nov daşını mən indi burada gördüm, güşədən hazırlanmışdı. Mən xatırlayıram bunu. Çox maraqlı bir daşıydı. Onların bulağının krantının qarşısında da belə qəribə bir nov düzəltmişdilər güşə daşından. Yəqin ki, o yoxdur, ümumiyyətlə yoxdur. Turba yerləri var, ancaq turba üzü yoxdur. Yunus kişinin evidir, Allah rəhmət eləsin. Gözəl qonşu olmuşuq biz həqiqətən. Uşaqları ilə də gözəl dostluğum var. Qardaş kimi olmuşam, onlar da məndən el olub. Qapılarında böyük bir həmərsin bitirib. Adam həmərsinidir də biz bəzən o birisi nə idi? Ay həmərsini deyil, yəni bizim qanuni şillan dediyimiz o turşu hazırladığımız. Mən bundan bir ikisini qırıb hədiyə kimi apararam. İntiqam Alışanov üçün. Yunus kişinin evidir. Buranı da eyni cür qanqallar basıb. Qanqaldır gərək ki də bu. Başı qotazdır. Bizim əvəzimizə bu evin sakinləri bunlar olublar. İçəridə də var. Burada səliqəli qalıb. Nəsə heyvan zat saxlanılan yeri oxşamır. Görünür bura çaya yaxın olduğu üçün. Və necəsə burada rahat olmuyorlar. Yunus kişinin məşhur qapısı. Biz burada bəlkə də üst-üstə 10.000 km qaçmışıq. Futbol oynamışıq, oyun oynamışıq. Şükür ki, qovuşduq, gəldik. Allah qoysa, qoca yaşımızda da olsa davam eləyərik onu. Bir gün bir futbol komandası düzəldərik. Ağ saçlıların yarışı. Yunus kişinin bağı çox səliqəli qalıb. Elə bilə o bağı həmişə səliqəli saxlayırdılar. Sanki bunu ermənilər də hiss eləyib. İlahi bir qanun uyğunluqla çox səliqəlidir. Artıq əsli bitki yoxdur. Nəsə burada lobya çubuqları gözə dəyir. Deməli, bura əl gəzdirilmişlər. Səliqə səhman yaradırmışlar. Bu bizim aralıqdan yenə yoldu. Burada qar yağanda o qədər sürüşmüşük ki, buradan genişə. Aşağı əhliyyət kişinin çəpəridir, çaydır. Orada nəsə bir sanat qurublar, motor kimi bir şeydir. Üstünü dəmirlə örtüblər. Sonra da dağılıb hamısı. Nəsə görünür suyu harasa vururlar. Ya yuxarıdan su gəlirmiş götürürlər. Tam olaraq anlaya bilmədim. Girir dağın içinə. Bəlkə o dağın döşüyünlə harasa gedir. Amma məncə yox, bura su çəkilib.
yuxarıdan nəsə çəkilən oxşuyur. Çayın içinə necəsə su gəlir ya, motor harasa vurur. Anlaşdıra bilmədim. Bu da bizim evin qarşısı Sərəyal. Gözəl dağ. 15 il buna tamaşa elə böyümüşəm. Ardıçların qoxusu hiss olunmur. Ardıç demək olar ki, yoxdur, azalıb. Qəribədir, iqlim dəyişikliyi ya istiləşmədi nədir. Cığır təxminən durur, ancaq ön hissələri uçub. Məmmədqulun yerinə doğru keçmir.